Mükafat, mükafatlı ve her zaman heyecan ve gurur duyucu bir belediye tertifti. Buyur. Çok sağ olun. İlahi minnettarım size. Hamını salamlayıram ilk önce. Tabii ki mükafata layık görülenlerin hamısını bizde təbrik edirəm. Bizim gözəl sənətkarımız Flora xanım. Canlı kafemiz eşk olsun sizə. Sizi salamlayıram. Bütün burada yaşayan dostları salamlayıram. Təbrik edirəm. Tabii ki İlahi xanım bayağı gözəl söz söylədi ki, bir çox yəni, mükafatlar var. Tabii ki biz Azərbaycanın xarici dövlətlərini tez-tez təmsil edirik ve orada təbii ki, yəni dəqiq mükafatlarla, yəni yalancı mükafatlarla yox. Yəni şükür Allah'a ki, Azərbaycanın, necə ki bizim idmançılarımız bayramımızı qaldırır. Biz də çalışırıq ki, canımız yəni durduqca, yəni canımız sağ olduqca bir-birinə gözəl mahnılarla, kompozisiyalarla ifa edib Azərbaycanımızın bayrağını daha da yüksəklərə qaldıraq. Eşq olsun Azərbaycana, onun gözəl musiqisinə, musiqiçilərinə, müğənnilərinə. Eşk olsun Azərbaycana və Azərbaycanlılarımıza. Səlim, səndən bir musiqi alabiləcək mi? Nə xoşbəxt bizə. Gəlsin, gəlsin musiqimiz və bu şərəfli nominansiya sənindir. Çox sağ olun, mən Show Production-un rəhbərliyinə Azər qardaşım başda olmaqla bütün hamıya minnətdarlığımı bildirirəm ki, mənim bu yəni mükafatlar layiq bildiklər üçün çox sağ olun. İstəyirəm gözəl bir kompozisiya səslendirim, Avropa kompozisiyası. Yəni müğənnilər çox idi burada, istəyirəm bir kompozisiya ifadə edim sizlər üçün. Buyur, buyur, böyük məmuniyyətlə versən mükafatı biz sənin arxasında sənin üçün saxlayaq. Yaxşı alqış gəlsin ki, mən də başlayayım.